Neçə dua eləyirəm amini sizdən. Allah sənə and verirəm izzət-ü cəlalı və öz kərəmindən bizlərə bağış elə, özgəsinə muhtac eləmə. Malın azlığı, çoxluğu gəlib gedəndir. Allah səhət bədənimizi əlimizdən alıb özgəsinə muhtac eləmə. Hər nəyin bərəkəti sənin əlində. Allah canımızı, malımızı öz bərəkətindən uzaq eləmə. Verdiyin nemətdir, aldığın hikmət. Allah bizləri çarəsiz dərdlərindən imtihan eləmə. Hiyləkar insan çoxalıb yalan dünyada. Allah ikiyüzlü, yalancı insanlarla bizləri qol boyun eləmə. Gizlin dərdlərin dərmanı sənsən. Bu yanan qəlblərin əlacı sənsən. Varlının yoxsulun Allah, pənahı sənsən. Varlının yoxsulun Allah.